İdarəetmədan baş sonlandı. Ən əhəmiyyətli anlayışlardan birisi təbii ki, idarəçidir. İdarəçi müasir idarəetmə elminə görə müəyyən bir zaman kəseyində müəyyən məqsədlərə çatmaq üçün istehsal vasitələrini bir yerə toplayan, onlar arasında münasib kombinasiya, uyum və ahəng təmin edən şəxsdir. İdarəçi öz fəaliyyətini yerinə yetirərkən müəyyən rolları icra edir və bu rollar Bəşər münasibətlərlə əlaqədar rollar, informasiya ilə əlaqədar rollar və qərar vermə ilə bağlı rollar deyə 3 isəyə ayrılır. Bəşər münasibətlərlə əlaqədar rolların birincisi təmsilçi roludur. İdarəçi hər zaman idarət deyə qurumun təmsilçisidir. Başqa şəxslərlə, başqa qurumlarla, media ilə münasibətdə hər zaman idarəçi idarət deyə qurumu təmsil edir. Bəşər münasibətlərlə əlaqədar ki, rollarından ikinci idarəçinin rolu liderlik roludur. Eee, idarəçi hər zaman idarə etdiyi qurumda çalışan şəxslərin lideridir və onların yetişməsi üçün, onların eee qarşıya qoyduqları hədəflərə çatması üçün özlərinə düşən vəzifələri yerinə yetirməlidir bir lider kimi. Üçüncüsü əlaqə roludur. İdarə etdiyi müəssəsənin başqa müəssəslərlə əlaqələrinin qurulması səmə tamam ilə idarəçinin roludur. İnformasiya ilə bağlı rollarına gəldikdə, burada da yenə idarəçinin üç fərqli rolu ortaya çıxır ki, bunlardan birincisi nəzarət roludur. Nəzarət idarəetmənin əsas funksiyalarından biridir və hətta ən vacib funksiyalarından biridir deyə bilərik. Çünki nəzarət edə bilmədiyimiz bir yeri idarə edə bilmərik. Nəzarət yoxdursa, idarəetmə də avtomatik olaraq yoxdur. Və bu nöqtəyə nəzərdən yanaşdığımızda İdarəçinin informasiya ilə bağlı rollarının birinci rolu nəzarət roludur ki, nəzarət tamamilə informasiyanın təmini və ötürülməsi ilə bağlıdır. İkinci məsələ idarəçinin əlində olan informasiyanı, eee, şirkətin əlaqədar departamentlərlə və ya işçilər arasında bölüşür roludur ki, burada da yenə idarəçinin üzərində çox ciddi vəzifələr durur. Belə ki, idarəçi lazımı olan informasiyanı lazım olan anda, lazım olan departamentlərə və şəxslərə çatdırmalıdır. Bu da onun əbölgü e, rolu olaraq idarəetmə elmində bilinməkdədir. Üçüncüsü sözcü rolu, söz yox ki, qurumumuzla əlaqədar hər hansı bir informasiya veriləcəksə, hər hansı bir məlumat ösürəcəksə, bunu ancaq və ancaq şirkətin idarəçisi edir ki, bu da informasiya ilə bağlı idarəçinin üçüncü roludur. Qərar verməklə bağlı rollarına gəldiyimizdə idarəçinin təşəbbüskarlıq rolu, anlaşmazlıqların həll edilməsi, resursların bölgüsü və müzakirələrin aparılması kimi dörd fərqli rolundan bəhs olunur. Təşəbbüskarlıq rolu idarəçi hər zaman müəssəsənin e, innovasiyalı inkişafını təmin etmə istiqamətində təşəbbüskarlığı göstərməli. Əgər idarəçidə təşəbbüskarlıq yoxdursa, idarə olunanların təşəbbüskarlıq göstərməsi gözlənilməsi doğru bir şey deyil. Şirkət daxilində, qurum daxilində insanlar arasında və ya departamentlər arasında anlaşmazlıqların çıxması normal bir haldır və bu anlaşmazlıqların da həlli yenə idarəçinin əsas rolları arasına daxildir. Söz yox ki, e, qurumun sahib olduğu resurslardan istifadə və ya onların bölgüsü idarəçinin səlahiyyətindədir və idarəçi həmin səlahiyyətindən istifadə edərək qurumun əlində olan resursları departamentlər və ya şəxslər arasında bölməlidir ki, bu da resursların bölgüsü rolunu göstərir. Müzakirələri aparması rolu isə həm müəssisə daxilində bu və ya digər problemlərin həlli istiqamətində, həm də müəssisənin digər müəssisələrlə, digər qurumlarla əlaqələrində müəyyən müzakirələrin aparması rolunu ifadə edir ki, bu da tamamilə idarəçinin roludur. İdarəçi bu rolları ifa edərkən təbii ki, ümdə vəzifələri də vardır. Bunları da saymaq yerinə düşərdi. İdarəçinin vəzifələrindən birincisi, idarəçi başqa şəxslərlə birlikdə işləyən və onlar vasitəsilə müəyyən məqsədlərə çatmağa çalışan şəxsdir. Və idarəçi bunu heç bir zaman unutmamalıdır. Yəni idarəçi əmrində çalışan insanların hər birisinə öz qabiliyyəti, öz bacarığı ölçüsündə ümumi məqsədlərə çatdıracaq müəyyən işlər həvalə etməlidir. İkincisi, müəssisə daxilində müxtəlif departamentlərin, eləcə də müəssisədə çalışan insanların hər birinin özlərinin fərdi məqsədləri vardır. Təbii ki, bütövlükdə müəssisənin də müəyyən məqsədləri vardır və zaman içərisində Bu məqsədlər arasında balans pozula bilər. İnsan öz şəxsi məqsədlərini daha e, qabarda bilər. Belə olan halda müəssisə rəhbərinin əsas vəzifələrindən birisi müəssisə, departament və fərd məqsədləri arasında balansı qurmaqdır. Üçüncü əsas vəzifə idarəçidə məsuliyyət vəzifəsidir. İdarəçi hər zaman məsuliyyətin e, dərkində olmalıydı. İdarəçi hər zaman bilməlidir ki, idarət deyə qurumla əlaqədar məsuliyyət tamamilə özünə aiddir. 4-cü əsas vəzifə təşkilatda uzlaşdırıcı funksiyadır ki, bu da yenə departamentlər və şəxslər arasında ortaya çıxa biləcək müəyyən konfliktlərin həlli istiqamətində idarəçinin vəzifəsini ifadə edir. Və digər sonuncu 5-ci vəzifə olaraq əsas vəzifələrdən idarəçinin siyasətçi və ya bir diplomat rolu oynadığını qeyd edə bilərik. Bu o deməkdir ki, idarəçi idarə etdiyi qurumun gələcəyi ilə bağlı qədər strategiyaları, vizyonu müəyyənləşdirir və bunu müəyyənləşdirərkən də bir siyasətçi kimi, bir diplomat kimi hərəkət etməlidir. Eyni zamanda ortaya çıxa biləcək hər hansı problemlərin də həllində bir diplomat kimi, bir siyasətçi kimi müəssəsinə xəlal gəlməyəcək şəkildə onun həll istiqamətində çalışmalıdır. İdarəçinin qarşıya qoyulan məqsədlərə çatmasında bu saydığımız əsas vəzifələri ilə yanaşı bir vəzifə də var ki, bu da müəssəsənin fəaliyyətinə təsir göstərən amillərin hər birisinin öz daxilində və bu amillərin bir-birləri arasında e, münasibətlərini tənzimləmək məsələsidir. Kifayət qədər çətin bir vəzifədir bu vəzifə. Çünki idarəçi müəssisəyə təsir edən amillərin hər birisini bilməlidir, hər birisindən xəbərdar olmalıdır. Ki bu amilləri 3 səy ayırırıq. Birincisi ümumi mühit amilləri deyirik, ikincisi fəaliyyət mühiti amilləri, üçüncü isə qurum daxili və ya şirkət daxili mühit deyirik. Ümumi mühit dedikdə bura sosial mədəni mühiti, siyasi hüquqi mühiti, iqtisadi mühiti, texnoloji mühiti daxil edirik. Fəaliyyət mühiti dedikdə isə qurumun müəssəsənin fəaliyyəti ilə birbaşa əlaqədə olan məsələn tədarükcülər, rəqiblər, ticarət qurumları, kreditorlar, istehlakçıların özləri, xüsusi mənfəət qrupları, hökumət, həmkarlar təşkilatları nəzərdə tutulur ki, bunların da müəssəsənin fəaliyyəti üzərində çox ciddi təsirləri vardır. Müəssisə rəhbəri bu təsirlərdən də öz müəssəsəsini hər zaman üçün qorunmalıdır. Təbii ki, Məsələn, ən ciddi məqamlardan birisi də qurum daxili mühitdir ki, bu da müəssisə daxilindəki departamentlər və müəssisədə çalışan işçiləri nəzərdə tutur. İdarəçi bu vəzifələri uğurlu bir şəkildə yerinə yetirməsi üçün müəyyən xüsusiyyətlərə sahib olmalıdır. İdarəçinin xüsusiyyətləri əsas etibarilə 2 nəzəriyyə ilə bəyan olunur. Bunlardan birinə üç xüsusiyyət yanaşması və ya üç xüsusiyyət nəzəriyyəsi, ikincisinə isə idarəetmə bacarığı nəzəriyyəsi deyirik. Üç xüsusiyyət yanaşması azında da göründüyü kimi, üç xüsusiyyət üzərində durur ki, bunlar idarəçinin intellektual xüsusiyyətləri, xarakter xüsusiyyəti və sosial xüsusiyyətləridir. İntellektual xüsusiyyətlər dedikdə uğurlu bir idarəçi olmaq üçün dünyaya görüşü, məntiq, analiz, sintez qabiliyyətləri müşahidə gücü, xəyal gücü, mühakimə gücü, fikir və düşüncələrini açıq və aydın şəkildə ifadə edə bilmək qabiliyyəti kimi xüsuslar nəzərə alınır. İdarəçinin xarakter xüsusiyyətinə gəldiyimizdə ən birinci nüans idarəçinin ağlı ilə duyğuları arasında fərq qoya bilməsidir. Yəni rasionallığa üstünlük vermək qabiliyyətidir. İdarəçi xarakter etibarlı fərqli şərtlərə Fərqli rəytər, fərqli insanlarla ünsiyyət qurmağa bacarmalıdır. Bu da idarəçinin yenə xarakter xüsusiyyətləri arasında sayılır. Ehtiyatlı olmaq, əzmkar olmaq, sürətli olmaq, dinamik olmaq, hərəkətli olmaq, işləri əhəmiyyət sırasına görə sıralaya bilmək, yaddaş qabiliyyəti, sistemli və səliqəli olmaq bunlarda yenə idarəçinin xarakterinə əlaqədar sıralanan xüsusiyyətlərdir. İdarəçinin sosial xüsusiyyətlərinə gəldiyimizdə isə idarəçi hər zaman xarici görünüşü GM ilə ətrafdakıların rəğbətini qazanmalıdır. İdarəçi qrupa xitab edə biləcək qabiliyyətdə olmalıdır. Ortak məqsəd, ortak dəyərlər, ortak duyğular. İdarəçi bunların hər birisini anlamaq iqtidarında olmalıdır. İş icrası zamanı müsbət xüsusiyyətlərin qazanılmasına çalışmalı, neqativ vərdişlərlə isə daima mücadilə etməlidir. Birlikdə çalışacağı hər bir insandan necə faydalanıb biləcəyini Onlarla necə əməkdaşlıq edəcəyini idarəçinin bilməsi lazımdır. Bili şəxsi həyatı, təcrübəsi, bütün şəxsiyyəti ilə etibarlı insan imici formalaşdırmalıdır. Etibarlı insan kimi, etibarlı şəxsiyyət kimi ətrafında tanınmalıdır. İdarəetmə bacarığı yanaşmasına gəldiyimizdə isə, idarəetmə bacarığı yanaşması və ya, idarəetmə bacarığı nəzəriyyəsi İdarəçilərin üst, orta və alt səviyyəli alt səviyyə idarəçiləri olmaq şərti ilə üç bacarığından bəhs edir. İdarəçilik bacarığı, bəşəri münasibətlər bacarığı və texniki bacarıqlar. İdarəetmə bacarığı nəzəriyyəsinə görə üst səviyyəli idarəçilərdə ən çox arzulanan idarəçilik bacarığıdır. İkinci sırada bəşəri münasibətlər bacarığı, üçüncü və ən az olan texniki bacarıqdır. Ki eyni şey alt səviyyə idarəçilərində tamamilə tərsinədir. Yəni alt səviyyə idarəçilərində texniki bacarıq həddindən artıq çox lazımdır. Bəşər münasibətlər ikinci dərəcədə vacibdir. İdarəçilik bacarığı isə üçüncü dərəcədən daha az əhəmiyyət kəsb edən bacarıq kimi göstərilir. Orta səviyyə idarəçilərinə gəldiyimizdə isə, gəldiyimizdə isə həm idarəçilik, həm bəşər münasibətlər, həm də texniki bacarıqlar, bunlar hamısı eyni dərəcədə olmalıdır.